Türkiye'de Survivor 2021 yarışmasına katılacak məşhurların adlarının açıqlanması maraqla gözlənilir. Xəbərlər.com məlumat verir ki, proqramın təşkilatçısı Acuncalı məşhur aktyor Camal Hünal'ın fotosunu paylaşarak ona ıssız adam, ıssız ada qeydini yazıb. Issız Adam filmi ilə şöhrət qazanan aktyorun performansı indidən marağa səbəb olub. Nə zaman başlayacağı bilinməyən yarışmada MasterChef Türkiyədə yarışan Cəlal Sarıgül'ün də iştirak edəcəyi deyilir.